Deməli, iki maşın bir-birinə deyəndə Allah sizdən uzaq eləsin. Başlayırlar yolun ortasında fikir eləməyə, sığorta ilə çalışmağa. Gedirlər sığortaya. Sığorta deyir ki, get forma 4 gətir, sonra get işəkdən sənəd gətir, arayış gətir, 10 dəfə işim elə, 4 dəfə turnikdə çəkin, bəlkə sənə pulu verdin. Amma əslində, dəymiş ziyan 1000 manata qədədirsin. Hər iki tərəfin icbari sığortası varsa, forma 4 lazım deyil ki. Sadəcə polisə arayış ərizə yazırsan, izahatı yazırsan və salam şüt tamam. Götürürsən sənədlərini, gedirsən qarşı tərəfin icbari sığortasına. Ora sənədləri verirsən və o da 10 gün ərzində sənə pulu ödəməlidir. Ödəməsə, gecikdirdiyi hər bir günə görə ona faiz hesablanacaq. Yəni sən sığortadan daha artıq pul alacaqsan. Ona görə yolda bir-birinizin üzünə baxmayın. Gedin, sığortadan pulunuzu alın. Eşitdiniz. Alada yeda, Mazda da.